Axşamınız xeyir, sənin səsinə baxırsınız. Rəhimə Əli Muradova Səbirabadın Çiçəkli kəndindəndir. Deyir ki, yoldaşının ayağı duz bağladığından, üstəlik övladlar da boşanıb ata evinə gəldiyindən qərarı alıb ki, malqarasını satıb həm yoldaşını müalicə etdirsin, həm də aliment almayan övlad və nəvələrinə baxa bilsin. Bu ümidlə heyvanlarını satan Rəhimə Əli Muradovanın əlinə ödəniş gəlməyib. O aldadılıb, indi isə şikayətinə baxılmır. Rəhimə Əliyeva iki qız övladını və onların uşaqlarını Bakıya aparmaq istəyib. Düşünüb ki, rayonda iş tapmayacaqlar. Bu səbəbdən bütün mal qarasını satmaq qərarına gəlib ki, evin pulunu düzəldə bilsinlər. Bizə rast gəldi bir oğlan, dedim, mən heyvan alıb istəyirəm. Eşitdim, heyvan satırsan. Dedim ki, hər satıram heyvandan 5140 manatlıq da heyvan satmışsaq. Yığmışsaq ki, yəni dalında satarıq da, yığarıq bir yerə. 65 qoyunum qalmışdı, 15 keçim qalmışdı, 5 boğaz inəyim qalmışdı. Onun tüyğüm, düzəm, hinduşkam, ördəyim, qazım, hamısı nə ki qalmışdı, arpam qalmışdı. Ofşim, oğlan gəldi, bizə dedi ki, heyvanları da başqasına satmıyorum, mən gəlib aparacağım, yaxşı da qiymət verəcəm, başqalarına verməyim. Biz də heyvanların doğmağını gözürdük, heyvanlar hamısı doğsun, qoyunlar. İnəklərimiz də boğaz idi, yəni ki, yaxşı da pula verək də, gedib şəhərdən ev ala bilək. Oğlan dedi, siz nərahat olma, mənim şəhərdə 4 dənə evim var. Aparacağım birinə yığışarsınız, mən sizin pulunuzu razım edəm, mən ev tikintisiylə məşğulam, gedə gün. Malqaranı alanlar İmişli sakini Azər Qafarov və Səbirabad sakini Hüseyn Tahirov olub. Heyvanlara əl qoyandan sonra ailəni evlə təmin etmək adı ilə Bakıya aparıblar. Öz evlərində onları qonaq ediblər. Lakin 13 gün sonra Rəhimə Əli Muradova aldadıldığını anlayıb. Xətai rayon 36-cı bölmənin polisləri şübhəliləri saxlayıb. Amma onlar pulu qaytaracaqlarına söz verib, azadlıqda qala biliblər. Polisə qayıtmayıb. Prezident aparatına getdim mən, uşaqları da götürdüm, getdim. Orada mənə göndərdilər, danışdırdılar, oğlan yazdı. Mənə göndərdi Daxili İşlər Nazirliyinə, orada nazirlə mənə qəbul elədilər. Dedilər, ana, sən işəyə baxılacaq, Cabir müəllimə zəyi vurdular. Oradan nazirlikdən, Respublika prokurorluğuna da mənə qəbul elədilər. Dedilər, sənin işə kömək eləcək, baxılacaq. Ondan yığıldı, Xətai rayonunda iş getdi, bağlandı. Ondan sonra, bir ildən sonra göndərdilər, keçən ilin mayından göndərdilər Səbirabada mənim işimi. Mən də dedim, mənim işimi verməyəm Səbirabada. Səbirabada özsüz mənim işim keçikəcək, mənə onlar baxmayacaqlar. Səbirabad özü oğlanı verəcək. Yəni ki, maddi marağı bilirsən ki, imkan vermir də bu millətə. Bunların nə maddi marağı varsa bir ildə işi saxlayıblar. Mən dalabadalı 102-ni yığmışam, prezidenti o günlərdə də yenə yeri gedmişəm, mart ayında. Yenə nazirliyə qəbul ediblər, məni respublikada içəridə qəbul ediblər, danışdırıblar. Hamısını yazıblar, kağızlar da gəlibdir ki, bu adamın işinə baxılsın, bu adamın malının, heyvanının pulu verilsin. Mən oğlanın tutulmağını da istəmirəm, istəyirəm mənim pulumu versin. Mənim körpələrim çatışdıra bilmirəm, qonşuya gedirəm, nisiyə götür, oradan gedin nisiyə götür, balalarım acdır, işləyənim yoxdur, bir qızım burada yanımda hal-hazırda işləyə bilmir, körpə uşağındır. Özüm yaşlı adam, belimdə travma var, yoldaşımdakı yeriyə bilmir, qışlarında duz var. Bir uşağım tək işləyir, onunla çadır dolanmırıq. Evimiz bərbad aldadır, evimizin uçğun olduğuna görə bu evdən çıxdı ki, evimiz uçar uşaqların üstünə, evimiz vəziyyəti pisdir, hər tərəfdən para-para olub, torpaqdandır. Əlim zəhmətlə, əziyyətlə o çörəyi mən qazanmışdım. İş hazırda İmişli rayon polis bölməsindədir. Ancaq keçən ilin may ayından işlə bağlı yenilik yoxdur. Polisdən bildirilir ki, adı çəkilən şəxslər axtarışdadır. Tapılandan sonra məsuliyyətə cəlb ediləcək, ola bilsin ki, dəymiş ziyan ödənsin. Bir gün verər, səhər verər, 51 manat pulumu aparıb, qırqızılımı aparıb, malaqaramı aparıb, hamısı qalmışam çöllərdə, 3 dənə körpə yetimlə, atası yox, onunla köməkli gələnim yox. İki qız xeylağıdır, oğlum yoxdur, köməli evim uçur üstümə, bu səhər uçar uşaqlarım başı altında qalar. Mən hara gedərəm, küçələrdə qalmışam, mənə kömək eləyim, mənim vəziyyətim çox pisdir. Asaqadan gözləyəcəm, həməsə mənə yalanla əlatırlar ki, yaxşı, yaxşı olacaq, qaytaracaq pulu. Açıq qaytaracaqlar və nə vaxt qaytaracaqlar, 2 ildən yuxarıdır, içinin içinə giribdir. Mən aladırlar, səhər verəcək, bir gün verəcək, bir gün tutacaq. Açıqadan tutacaqlar, bu Səbirabad bir ilişki saxlayıb, indi verib İmişliyə. İmişli də indi xəbərimiz yoxdur, nə vaxt olacaq. Bərdənin Cümalar kənd sakini Tofiq Ramazanov deyir ki, evindən pul qızıl oğurlanıb və faktla bağlı Bərdə rayon polis şöbəsində şikayət ərizəsi yazsa da məsələ araşdırılmır. İddia edir ki, baş prokuror Kamran Əliyevin qəbuluna getmək istədiyi üçün də
ölümlə təhdid edilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunun rəhbəri Aslan Qiyaslı bildirdi ki, Bərdə rayon sakini Yaşxanım Ramazanova Bərdə rayon polis şöbəsinə müraciət edərək ona məxsus ümumilikdə 14 min manatdan artıq nəqd pulun və qızıl zinət əşyalarının oğurlanması barədə məlumat verib. Məlumatla əlaqədar keçirilmiş tədbirlər nəticəsində oğurluq əməlini törətməkdə şübhəli bilinən Mikayıl Səfərov saxlanılıb. Faktla bağlı Bərdə rayon polis idarəsində cinayət məcəlləsinin 177.2.4-cü maddəsindən cinayət işi başlanılıb. Səfərov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Mənim evimdən pul qızıllar oğurlanıb. Gedirəm Bərdə polis şöbəsinə, mənim şikayətimə baxmırlar, mənə təhqir eləyirlər. Mən Azərbaycan Respublikasının prokuroru Kəmrər Əliyevə şikayət vermişəm və onun qəbuluna düşmək istəyirəm. Ayın 16-sında, mayın 16-sında qəbula gələcək. Onun qəbuluna düşmək üçün mən teleqram vurmuşam, məni hədələyirlər, məni qorxudurlar ki, yəni sən bu işdən çəkin, yəni səni öldürərik, səni balaları tutar. Sizdən xahiş edirəm, mənim təhlükəsizliyimi təmin edəsiniz. Bərdə rayon polis şöbəsi bilmirəm, oğruya xidmət edir, yoxsa xalqa xidmət edir. Həmişə gedirəm, mənə rəşən edib gülürlər. Rəisim abini Şahid Məhmədov, müstəntif polis mayarı Elvin, polis kaptanı Dilsuz, hamısı məni hədələyir, mənim şikayətimə baxmır. Gedirəm, yazıram, kağıda ərzəni yazıb apardım, pullurənə. Deyir, o iş bitti. Sənə heç çatası, heç də bir şey yoxdur burada. Ged, otur yerində. Özündə ged, dincə oturacaqsın. Heç kimdən də bura bak ki, maraqlanma. Oğrunu tutuqla birini, qalanını cinayətə cəlb eləmirlər. Qızılı adilələkən alıb çatanı gətirmirlər. O yanındakı qızı gətirmirlər. Onunla hərəkət edən şoförü gətirmirlər. Heç birini gətirmirlər. Madə edirlər, yetişin onu. O, oğrunun da arvadı gəlir deyir ki, Mənim arxan böyükdür, qardaşlarım, hamısı vəzifədə yetişin onu ilə. Mən bilmirəm, indi bu ölkənin bura bax, kimə xidmət edir bu polis şöbəsi. Göyçayın Çərəkə kənd sakini Əli Əhmədov deyir ki, 4 az yaşlı övladına baxa bilmir, heç bir yerdən gəliri yoxdur, ünvanlı sosial yardım da almır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 1400-dən çox məktub yazıb, heç birinə cavab gəlməyib. Dövlət Sosial Müdafiə Fondundan isə dedilər ki, Əhmədov Əli Şakir oğlunun ailəsinin ünvanlı dövlət sosial yardımla bağlı elektron qaydada rəsmi müraciəti olmayıb. Vətəndaşla telefon əlaqəsi yaradılaraq, ailənin sosial yardım almaq hüququnun müəyyənləşdirilməsi üçün ona suallar verilib. Əli Əhmədov bildirib ki, ailə 8 nəfərdən ibarətdir və hazırda Göyçay rayonu Çələki kəndində yaşayırlar. Ailənin əmək qabiliyyətli üzvləri işsizdir, valideynləri və vətəndaşın özü pay torpaq mülkiyyətçisidir. Lakin torpağın vergi xidmətində qeydiyyata alınması üçün tələb olunan rüsumu ödəməyə maddi imkanları yoxdur. Vətəndaşa sosial yardımla bağlı elektron qaydada müraciət edərkən ərizə bəyannamədə ailənin mülkiyyətində olan kənd təsərrüfatına yararlı torpağa aid siğortanın uçot nömrəsinin göstərilməsinin vacibliyi bildirilib. Bu halda Əli Əhmədov və valideynlərinin məşğul hesab ediləcəyi diqqətə çatdırılıb. Vətəndaş qeyd olunan məsələni həll etdikdən sonra təmsilçi qismində sosial yardımla bağlı müraciət edərsə, həyat yoldaşı 8 yaşına çatmamış uşağa qulluq edən şəxs kimi göstərərsə, müraciətə baxıla bilər. Vətəndaşın sosial yardımla bağlı sualları da cavablandırılıb. Mənim 4 dənə az yaşlı övladım var, 3 oğlan, 1 qız. Uşaqlarım mənim acından ölürlər. Mən heç bir yerdən ünvanlı sosial yardım almıram, pensiya almıram. Şu acından ölür də uşaqlarım, evim də uçur başıma, Göyçənin üzrə hakimiyyətinə gedirəm, qovuluram, dəfələrlə qovuluram. 1480 dənə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə məktub yazmışam. Hardasa bir 500 manata yaxın bu məktublara pul vermişəm, cənab prezident. Xahiş edirəm, bizə kömək edin, bu baxmırlar, burada icra hakimiyyətində baxılmır. Deyirlər, get uşaqlarını götür, deyirlər, bax, mən bu məktubları deyirlərəm, bu nəyə lazımdır, bunu mənim uşaqlarımın ölürsün. Yaxşı ki, bu kasıb küsumun balaları var, elə gedib səngərdə də şəhid olan, döyüşən də kasıb küsumun balalardır. Belə bizə deyirlər ki, kasıblar deyirlər, deyir, o qədər 4 uşaqları deyir, 4 uşaqı, 3 uşaq lazım idi. Bəli, elə bizim kimi kasıbların uşaqlardır, gedib o hərbi hissədə döyüşüb şəhid olan qardaşlarımız, Allah rəhmət eləsinlər. Mən xahiş edirəm buradan. Ölkə başçımıza müraciət edirəm, bizə bir köməkli edin, bu 4 dənə uşaqdır, mənə deyirlər icra hakimiyyətindən ki, get dilən. Belə geçsə dilənəcəm, mən bax buradan xahiş edirəm, bu məktublar nəyə yarayır, burada heç bir köməkli görülməyəndən sonra.
Qazaxın Əhməd Seydov küçəsinin sakinləri deyir ki, küçədəki su artizanı bağlanıb. İmkanlı şəxslər özlərini su çəkiblər. Kasıblar isə çətin vəziyyətdə qalıb. Təzə su şoçkiləri zat qoydular. Bir dənə də sasok qoydular. Şoçkilər doğranır. İndi hələ ilə imkanları olmayan adamlar var. İmkanlılar çəkdi. Su da çox zəifdir, təzə vurulan. Amma ona baxmayaraq imkansız adamlar istifadə edirdi də bundan hələlik ki. Elə biri biz, başqaları, digərləri, maddi imkanı zəif olanlar hələ çəkilmir. Yəni bircə dənə çölə şlanq qoyurlar, deyirlər özünüz çəkin. İndi o da hələ maddi imkanı yoxdur. Bu suya baxan Ramiz də sağ olmuş, vururdu. Bir qism halə qalmışdı, dolanırdı. İndi bunu da su idarəsinin müdürü gəlif Ramizə deyib ki, dayandır, vurma. İndi bu vəziyyətdə də cəmaat çörək tapmadığı bir vaxtda, vaxt bunda ki, dayandırılıb. Cəmaat da susuz qırılırıq. Region rəisi araşdırdı, mənə məlumat verdi. Deməli, həmin ərazidə, o vaqonlar, o köçkünlər deyən ərazidə artıq şəbəkə tam yekunlaşıb, hər biri və birləşmə verib, sayğac quraşdırılıb. Sadəcə o artisanın suyu əvvəllər sayğacsız olub, ondan həm suvarma suyu kimi istifadə ediblər. Amma indi su sayğacdan keçəcək həyət yanı sahə üçün. Ona görə vətəndaş istəyirlər ki, o sayğac artisan işləsin və digər məqsədlər üçün. Amma elə deyil, mərkəzləşmiş şəbəkə, yeni xəttlər, yeni mənbə və ona görə köhnə artisanların hamısı ləğv olunur rayon ərazisində. Yəni sırf yeni şəbəkəyə keçirik. Yəni o vətəndaşın da qapısının qarşısında sayğac quraşdırılıbdır. Və suyun da çıxışı hər şey verilibdir. Yəni qalıb vətəndaşın bilirəm suyu evinə çəkib həmin o sayğacdan sonra istifadə eləməz. Orada heç bir problem yoxdur. Sadəcə vətəndaş, yəni dediyim kimi, yəni də yəqin ki, quyunun suyuyla istəyir ki, daha çox suvarma məqsədlərlə istifadə etsin. Çünki sayğacdan keçən suyun polinar həyat suvarma olması çox böyük məbləğ eləyir. Ona görə vətəndaş yəqin bununla bağlı şikayət edir ki, ona kömək olunsun. Amma hər halda yeni layihə icra olunub orada. Belə deyim, yeni mənbə yaradılıb, mərkəzləşmiş şəbəkə qurulub. Və çox yüksək təzyiqli də, normal da su var şəbəkədə, heç bir problem yoxdur. Bu həftəlik bu qədər şikayətlərinizi videoya çəkib bizim WhatsApp nömrəmizə, eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.